Söhbətin də onunla durabilir. Ötən gecə cəhbənin Ağdam və Tərtər istiqamətində ermənilər Azərbaycan ordusunun mövqelərinə hücum cəhdlərini davam etdiriblər. Təmas xətti boyunca düşmən avtomat və pulemyotlardan, iri çaplı silahlardan Azərbaycan hərbiçilərinin mövqelərini və cəhbəyanın yaşayış məntəqələrini atəşə tutublar. Azərbaycan ordusunun güclü müqaməti ilə üzləşən düşmən itkilər vererek geri çəkilib. Erməni diversiya təşkilat qruplarının həmrəsini dəf edərkən 4 nəfər Azərbaycan hərbiçisi şəhid olub. Bir neçə əskər isə yaralanıb. Yaralanan Azərbaycan hərbiçiləri helikopterlərlə Bakıya aparılıb. 2 helikopter vasitəsilə ümumilikdə 8 nəfər yaralı hərbiçi paytaxtdakı hərbi qospitala götürülüb. Xatırladaq ki, ötən gecə Ağdam və Tərtər istiqamətində atəşkəsin pozulması nəticəsində 4 nəfər Azərbaycan hərbiçisi şəhid olub, bir neçə nəfər isə yaralanıb. Düşmən tərəf isə cəmi 1 nəfər əsgər itirdiyini açıqlayıb.